Aprel döyüşləri, Aprel müharibəsi və ya 4 günlük müharibə 2016-cı il aprelin 1-dən 2-sinə keçən gecədən başlayaraq Azərbaycan və Ermənistan silahlı qüvvələri arasında baş vermiş hərbi münaqişə. Aprel döyüşləri Dağlıq Qarabağda 1994-cü ildə atəşkəs haqqında saziş imzalandıqdan bəri ən şiddətli döyüşlər idi. Döyüşlər Azərbaycan silahlı qüvvələrinin qələbəsi ilə nəticələnmiş Tərtər rayonunun Talış kəndi ətrafındakı yüksəkliklər və Seysulan kəndi, Cəbrayıl rayonunun Lələtəpə yüksəkliyi və Cocuq Mərcanlı, Goranboy rayonunun Gülüstan kəndi, Tərtər rayonunun Qazaqlar kəndi və Tərtər rayonunun Madagiz kəndi istiqamətində yollar düşməndən azad olunmuşdu. Gecə türklərə ağır gün yaşadacağıq. Və yıldırım sürətlə əməliyyatla bir neçə saata kürə çatacağıq. Hələ, sizə tapşırığım budur. Bu əməliyyatda axıra kimi döyüşün. Axıra kimi! Bax, deyirəm ha! Qaçanı özüm dürləyəcəm. Bütün dünya bizdən danışacaq. Bütün dünya Azərbaycan türklərinin necə məhv olduğunu görməlidir. Ara, Qriqoryan, nə danışırsan? İndi sənin qarşında 92-ci ildəki Azərbaycan ordusu dayanmır. Onlar o qədər güclənirlər ki, İravanı belə vura bilərlər. İnan, bu əməliyyat bizim axırımıza çıxar. Nə qədər ki, bizi peşman eləməyiblər, oturaq sakit yerimizdə. Onsuz da torpaqlarını əllərindən almışıq. Daha nə istəyir? Başa düşə bilmirəm. Gəl, sən bu planı ləğv elə. Nə qədər ki, bu keçilməz Ohanyan səddindəyik. Onlar bura keçə bilməzlər. Hey! Ərəb Malesyan! Sənin kimi qorxaqlara aramızda yer yoxdur! Öldürmə, xahiş edirəm, öldürmə məni! Yalvarıram, öldürmə məni! Mən dedim axı! Kim qorxsa, sonu bax, belə olacaq! Alçaqlar! Aldığımız son kəşfiyyat xəbərlərinə görə erməni dığaları axşama hücum planlaşdırır. Qoy gəlsinlər. Görünür ağızlarında şirə qalıb. Onlar hələ bilmir hara gəlirlər. Dığalara əsl cəhənnəm yaşatmaq bizə borc olsun. Postlarda əskərlərin sayını artırın. Düşmənə layiqli cavab vermək lazımdır. Yenə müdafiə olunacaq. Kaş hücum əmri veriləydi, dədə. Baba torpaqlarımızı işğaldan azad eləyərdik. İnan Vüqar, tək mən yox, qərərgahda hamı bu arzu ilə yaşayır. Biz vətən yolunda şəhid olmağa da hazırıq. Mühit, elə iş də ondadır ki, indiki əmir müdafiə əmri deyil. Hücum əmridir. Hücum! Zəfər bizim olacaq. Canavarlar çaqqal sürüsünü gözləyir. Dığalar yenə başlayıb cəmaata atəş açmağa. Allah bunların kökünü kəssin. Bunlarda nə şərəf var, nə də insaniyyət. Bir sözlə, erməni. Amma çox şükür. Çox şükür ki, indi bizi qoruyan dövlətimiz var. Qüdrətli ordumuz var. Babacan! Mən də böyüyəndə əskər olacam və bütün torpaqlarımızı geri alacam.
İnşallah bala. İnşallah. Qardaş, sən böyənə qədər bizim torpaqlarımız azad olar. Hələ doğma Qarabağımızda oyunlar da oynayarıq. İnşallah, ay bala. Allah ağzınızdan eşitsin. Onsuz da bu erməni köpəyinin arxasında dayananlar olmasa, bir dəqiqədə burada duranmazlar. Həmişə belə olub, Qadanzalın, həmişə. Tarix boyu ermənilər həmişə biz amansız olublar. Xocalıda neçə-neçə dinc, əli alın balalarımızı qırıb talamadı mı bu erməni cəlladları? Allah onların bəlalarını versin. Yiyin çörəyimizi, görək başımıza nə gəlir. Kesin köklerini. Yiğit askerlerim, bugün bizim günümüzdü. Biz torpaqlarımızı azad eləməliyik. Amma mənə diqqətlə qulaq asın. Sizdən yeganə istəyim, qocalara, uşaqlara və qadınlara güllə atmayın. Biz cəllad deyilik. Torpaqlarımız uğrunda vuruşuruq. Savaşımız haqq savaşıdır. Cənab polkovnik leytenant, bildiyimizə görə sizin ananız 1-ci Qarabağ savaşında ermənilər kəndimizi min atanlardan atəşə tutanda həlak olub. Odur ki, biz həm sizin, həm də bütün analarımızın qisasını almalıyıq. Gəl bura, oğlum. Siz düşmənə layiqli cavab verəcəksiniz. Torpaqlarımızı azad eləmək bizim müqəddəs borcumuzdur. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan!
incitirsiniz beni. 20 dakika çekmedi Azerbaycan ordusu Wuhan yan seddini geçti. Arahamı kaçır, kuma yeleyin. Bir çaresizlik, bir tedbir görün. Moskva ile danışın. Yoksa Azerbaycan ordusu tezliğiyle sizin yanınıza yer havana çatacak ara. Ara incitirsiniz beni. Bir çaresizlik, bir tedbir görün. Aldığımız son məlumatlara görə Azərbaycan ordusu erməni silahlı birləşmələrini darmadağın eləyib. Merhaba, ben Ahmet Yeşiltepe. Bugün özel bir yayınla karşınızdayız. Bugün dünyanın en sıcak çatışma bölgelerinden biri olan Dağlık Karabağ'a gideceğiz. Azerbaycan ordusunun Ermenilerce işgal edilmiş topraklardan 24 yıl sonra geri aldığı araziyi ve çevresindeki öyküleri aktaracağız. Rüstem, salam. Salam. Eşittin? Müharibə başladı. Hə, cəbhədən xəbərim var. Dostum Füzulidə, təmas xəttindədir. Deyirlər, əskərlərimiz hücuma keçib, torpaqlarımızın bir hissəsini işğaldan azad edib. Təsəvvür edirsən? Samir, inan bir anın içində quş tək uçub Lələtəpəyə getmək, əskərlərimizə kömək eləmək istəyirəm. Komandır, qoca, cavan veteranlar hamı bura gəlib. Mən onların nümayəndəsi olaraq bura gəlmişəm. Biz demək istəyirik ki, biz də ön cəbhəyə getmək istəyirik. Biz əskərlərimizin yanında olmaq istəyirik. Bir qədər təmkinli olun. Azərbaycan ordusu bugün yetərincə güclüdür. Onlar vətənimizi qoruyacaqlar. Onlar işğal olmuş torpaqlarımızı azad eləməyə çalışırlar. Hər şey nəzarət altındadır. Əmin olun. Biz əskərlərimizin və ordumuzun güclü olmasına əminik. Amma bu vətən bizim də vətənimizdir. Belə bir gündə biz də əskərlərimizin yanında olmaq istəyirik. Biz düşmənlə vuruşmaq, başını daşa vurmaq istəyirik. Komandır, mən sənin qadanı alım. Bizə bir yol göstər. Ara, ara. Ara, nə oldu? Ölürsüz. Tez eləyin. Deyirlər, türklər Lalatabanı tutub. İndi üzə aşağı bura gəlirlər. Aşot deyir ki, bir-iki saatə Erevana çatacaqlar. Nə oldu? Qamvelcan, Qamvelcan, sən ki cavansan. Sən ara qaçırsan, gel döyüş də, ha? Nanvel dayı, nəyimə lazım? Kim torpaq alıb, o da döyüşsün. Cəhənnəm olsun ara, yox bir gedib boş-boşuna canımı qurban edəcəm. Ara nə durmuşsunuz, hamımızı qıracaqlar, qaçın! Qaçın, canınızı qutarın! Thank you.
size halal olsun. Ateşi saklamayın. Gülleleri yaktırın düşmenin kellesine. Sürde de olsa ona çatmalıyım. Başka yolumuz yoktu.